Tanış gəlir. Həmin camdır ki, Benyaminin buğdalarının içindən tapılıb. Məsələ burasındadır ki, bu cam mənlə danışır. Bu cam danışır? Bu cam hər şey mənə deyib. İstəyirsiniz, onun dediklərini sizə təkrarlayım. Cam deyir ki, Yusifi qardaşları çoxlu döyüb incidərək onu möhkəm yaralayıblar. Cam deyir ki, onu öldürmək istəyirdilər. Lavi mane oldu və onu quyunun içinə attılar. Sonra da qərara gəldiniz ki, atanıza deyəsiz Yusifi canavar yedi. Mən şahid idim. Qardaşımın qanlı köynəyini atamın yanına gətirdilər və dedilər ki, onu qurd yiyib. Bütün bunları sizə Benyamin deyib, hamısı yalandı. Heç bir həqiqət deyil, yalandı. Sizin camınız həqiqəti deyir, cənab. Bizim eybimizi açaraq fəryad eləyir. Qoyun desin. Eşidirik, cənab. Sizi eşidirik, cənab. Siz qardaşınız Yusifi, onu quyudan çıxaran tanımayan karvançıya 17 dirhəmə satdınız. Siz qardaşınızı qul olaraq satdınız. Bir halda ki, onun öz istəyi ilə getdiyindən xəbərsiz idiniz. O bilirdi ki, onu qarşıda böyük bir risalət gözləyir. Karvandakılar Yusifi əli qolu bağlı götürüb bura, Misirə köləliyə gətirdilər və onu qul bazarında satdılar. Mən malikəm, Yusifi quyudan çıxaran həmin malik, onu sizdən satın alan, yadınıza gəlir? İcazə verin, əlinizdəki camın sözlərini mən davam elətdirim. Misrin sədrəzəmi Putifar Yusifi alıb zövcəsi Züleyxaya hədiyə elədi. Yusifi sizə hədiyə elədi? Bəli. Mən neçə illər Yusifin sahibəsi olmuşam. O mənim sarayımda böyüyüb boya başa çatıb. Mən də eynən sizin kimi ona zülm eləmişəm. Onun əleyhinə fitnə fəsad qurub, onu zindana atmışam. Allah məni bağışlasın. Yusif hökmdar Axnatının yuxusunu yozmaqla zindandan xilas oldu, həm də Misir cəmaatını qıtlıqdan, vaclıqdan xilas elədi. İndi Yusif peyğəmbər mənim həyat yoldaşım. Məlsə və Əfrahim isə bizim övladlarımızdır. Və Yusif indi Misirin əzizidir. Yusif, Misirin əzizi... Sən doğrudan Yusifsən? Bizim qardaşımız Yusif? Misirin əzizi, bizim qardaşımız Yusifdir. Bəli, mən Yusifəm. Bu da sevimli qardaşım Benyamin. O Yusif ki, atanın canişini olmasını istəmirdik. O Yusif ki, peyğəmbərliyi və vilayət kəmərini atadan irs apardı. Bəli. Mən həmin qardaşam. Allah mənim üzərimə minnət qoydu. O, təqvası olanların və səbr edənlərin aradan getməsinə imkan verməz.
Görürsən. Görürsən ki, baş aşağı və xəcalətliyik. İndi... İndi bizlə nə inəyəcəksən? Qardaş qardaşı ilə... Məhəbbətdən başqa necə rəftar edə bilər? Biz də qardaş idik. Bəs niyə sənə belə zülm elədi, Yusif? Mən artıq keçmişi unutmuşam. Elə orada, quyunun dibində sizi bağışladım. Amma mən bağışlanmaq istəmirəm. Biz sənə zülm eləmişik, Yusif. Sən bizi cəzalandırmalısan. Sənin bu bağışlamağın özü məni öldürəcək. Bu bağışlamağın əslində bizə verdiyin ən böyük cəzadır. Sənə Allaha and verirəm, Yusif. Bizi cəzalandır. Mən özümə nifrət eləyirəm, Yusif. Bəlkə bu cəza məni bu günahdan pak eləyə. Bu bağışlanmaq mənim üçün hər cəzadan ağırdır. Sən doğrudan cəzalanmaq istəyirsən, Lavi? Bəli, gözümün nuru, qardaş. Əgər məni cəzalandırmasan, başıma bir bəla gətirəcəm. Lap yaxşı. İndi ki cəza istəyirsən, yaxın gəl. Vur, Yusif. Sənə Allaha and verirəm, vur, Yusif. Mənim qəlbimdə heç vaxt sənə və qardaşlarıma qarşı kin olmayıb. Allaha and olsun. Allaha and olsun ki, mənə bundan ağır cəza verə bilməzdin. Əgər işlətdiyim günahlara görə cəzalanmasam, qorxuram ki, intihar eləməyə məcbur olum. Mən özümü məhv eləyəcəm. Sənə and verirəm, tənbih elə. Sənə Allaha and verirəm, cəzalandır. Mən qardaşlarımın sənə elədiklərini gördüm, amma səsimi çıxarmadın. Mən də çeyillər səsimi içimdə boğdum və həqiqəti adamdan gizlətdim. De ki, cəllat bədənimi tikə-tikə eləsin. De ki, şallaq zərbələri ilə günahlarımı və qəddarlığımı canımdan çıxartsın. Bu rüsvayçılıq məni öldürəcək. Sakit ol, Vali. Sakit ol, qardaşım. Qalx ayağa. Bu vaxta kimi neçə dəfə sizlə qarşılaşmışam. Dəfələrlə istəmişəm sizi bağrıma basım. Uzun çəkən ayrılığın dərdini aradan götürüm. Amma olmadı. Yəni, icazəm yox idi. Mən bütün vücudumla sizi, öz qardaşlarımı çox istəyirəm. Və bu cür görüşün arzusuyla anları, dəqiqələri sayırdım. Belə eləmə, qardaşım. Qalx, qalx. Mən xəcalət hissi keçirirəm. Əgər mən qardaşlarımın başı aşağılığına səbəb olsam, Allah məni bağışlamasın. Pərvərdigara, görürsən. Mən günah eləmişəm. Amma Yusif